Bakı apteklərində tibbi maska çatışmamazlığı hələ də aradan qaldırılmayıb. Belə bir vaxtda bəzi apteklərin məşhur şəxslərə bir qutu maska, əlcək, vitamin və spirt göndərərək özlərini reklam etməsi tənqid atəşinə tutulub. Müğənni Şəbnəm Tovuzlu, idmançı Kamil Zeynallı, rəqqasə Rəna Ağamuradova, aparıcı Firuzə Cəlilova və digər məşhurlara bu tip qutular yollayıb, sosial şəbəkələrdə özlərini reklam edən Ampula və Ozan Aptek hətta bu məqamda belə reklam düşündüyü üçün sərt tənqid edilib.